Deməli, danışırıq Azərbaycanda Səlcuqların hakimiyyətindən. Uşaqlar, gəlin öncə baxaq görək, bir Səlcuqları tanıyaq, haqqında ilk məlumatları bilək. Səlcuqlar kimləri olur? Oğuz türkləri idi, Qınıq tayfasına məxsus idi. Bəs niyə Səlcuq adlansın? Uşaqlar, 10-cu əsrdə İslam dinini qəbul edən sülalənin nümayəndəsi deyək, yaradıcısı deyək, Səlcuq bəyin adından götürürlər. Bunlar 10-cu əsrin 70-ci illərində, mən xəritədən ona görə istifadə edirəm ki, testlər artıq xəritədən daha çox düşür. Baxın, 10-cu əsrin 70-ci illərdə Buxaranı görürükmü? Bunlar gəlirlər, Buxar ətrafında məskunlaşırlar. Bu sülalənin, bax dövlət demədim, sülalənin ən güclü dövrləri Çağrı bəylə Toğrul bəyin zamanına düşür. Ondan sonra 11-ci əsrin əvvəllərində Mahmud Qəznəvi tərəfindən bunlar Xorasan vilayətinə gəlirlər. Sonra Xorasan vilayətinə köçürlər, düzdür, amma bir hissəsi buradan qərbə doğru köç edir. Qoy mən də biraz qərbə doğru köç edim. Baxın, burada görürükmü? Nəyi görürük? Bizans imperiyasını, düzdürmü? Bax, bu qərbə tərəf, biraz belə bu forma baxaq. Bax, qərbə tərəf köçənlərin əsas hücum hədəfi Bizans imperiyası idi. Maraqlarında, hədəflərində Bizans var. Elə deyirlər və 1015-ci ildə Çağrı bəyin başçılığı ilə Bizansa kəşfiyyat xarakterli bir yürüyüş təşkil edirlər. Sonra burada Van gölü ətrafı ərazilər, Türk ərazisidə bu Van gölü ətrafı əraziləri nəzarət altına alırlar. Bizim üçün nəyi müsbətdir? Çünki Van gölü ətrafından nəzarətə keçirəndə Naxçıvan torpaqlarının da təhlükəsizliyi burada təmin olunur. Ondan sonra nə deyirik? Deyirik ki, 1028-ci ildə, biraz da yaxınlaşdıraq buranı, bağışlayın, buranı, Deməli, 1028-ci ildə bu Xorasan vilayətində Mahmud Qəznəviyə qarşı bunların üsyanı olur. Üsyan olanda bunun elə bir üsyan yatırılır, bir hissəsi tabi olur, qalır orada, bir hissəsi isə köçür cənuba, Azərbaycana gəlir. Bu zaman Azərbaycanda deməli 3 dövlət var idi. Birazdan haqqında danışırıq. Gəlirlər həmin ərəfədə, deməli biz Azərbaycan tarixində bunu keçdik. Nə dedik? Dedik Vəhsudan idi Rəvvadilərdə hakimiyyətdə, düzdürmü? Vəhsudan Bizans, Erməni, Gürcü birləşmiş qüvvələrinə qarşı Səlcuqların istifadə edir gücündən. Yəni icazə verir ki, onlar o Təbrizdə, Rəvvadilərdə yaşasın. Sonra buradan da xəritədən istifadə edir, sonra keçib Lövfiyə. Deməli 1038-ci ildə birinci Toğrul sonradan adlanacaqdı. O heç Toğrulun rəhbərliyi ilə Səlcuq dövləti yaradılır. Paytaxtına baxaqmı? Paytaxtı Nişapur. Görürük. Nişapur, Rey və İsfahan. Bir də Malazgirdi göstərimsə, biraz da 1071-də döyüş görəcəyi haqqında. Ondan sonra məsələn Gəncə Şəddadiləri görürük, Şamaxı Şirvanşahları görürük və Təbriz Rəvvadiləri görürük. Ərazi baxımından yadınızda saxlayın, keçək Lövfiyə. İndi uşaqlar gəlirik Lövfiyə. Deməli, artıq nə dedik? Dedik ki, Toğrul özünə dövlət qurubdur və Toğrul nə vaxt qurdu? Bir dəfə xatırlayaq, 1038-ci ildə qurdu dövləti. İndi uşaqlar, yadımızda qalsın. Deyirik ki, Toğrulun dövlət qurandan sonra ərazisi Mərkəzi Asiya, qısa yazar, məsələn, Mərkəzi Asiya, Aralıq dənizi və Dərbəndə qədər olan geniş bir ərazilər olur hara Səlcuqların hakimiyyəti altına. Sonra birinci Toğrulu. Burada nə görürük? Burada görəcəyik ki, deməli, Dəndənəkan döyüşü görürük. Deməli, 1040-cı ildə Qəznəlilərlə bunların arasında bir Dəndənəkan döyüşü olur və Dəndənəkan döyüşünün nəticəsində birinci Toğrul qələbə çalır. Birinci Toğrul burada qələbə çalandan sonra adama sultan titulu verilir. Bilmirəm, özü alır, nəsə sultan titulu alır birinci Toğrul. Ondan sonra burada Toğrul qərara alır ki, Mərv qurultayı olacaqdır. Mərv qurultayında qərara alır ki, şərqə və qərbə köç etsin. Daha doğrusu yürüyüş etsin. Və 1043-cü ildə Toğrul paytaxtı Nişapurdan köçürəcəkdir. Nişapurdan köçürür hara? Rey şəhərinə. Biraz əvvəl biz bunu xəritədə artıq gördük. Nişapurdan Rey şəhərinə Toğrul paytaxtını köçürmüş olur. Ondan sonra bir də nəyi demədim sizə deyim. Əgər mən sizdən soruşsam ki, Səlcuqlar hansı hadisədən sonra Mərkəzi Asiyada əsas etnik amilə çevrilir deyəcəksiniz ki, Dəndənəkan döyüşündən sonra, bax yadımızda qalsın. Ondan sonra Toğrulun
artıq yürüşlərini görürük və Azərbaycanla bağlı olduğuna görə danışıq Azərbaycana aid olan. Məsəl üçün, Səlcuqlar dövlət qurublar. Görünürmü? Bəli. Səlcuqlar dövlət qurub, yürüş edir Azərbaycana. Baxın, Səlcuqların Azərbaycana gəlişində, baxaq görək bizdə dövlət varmı? Var. Rəvvadi var, Şəddadi var və bir də Şirvanşahlar var. Vahid dövlət varmı? Yox. Deməli, ümumiyyətcə asanlıqla tutmağının səbəbi elə bizdə vahid dövlətin olmamasıdır. Gəlir bura. Bu Toğrul, birinci Toğrul yürüş edir birinci Azərbaycanın cənubuna. Azərbaycanın cənubu o zaman 1054-cü ildə Rəvvadilər var idi və Toğrul 1054-cü ildə Rəvvadi hökmdarı Vəhsudan müqavimətsiz tabi olur və Vəhsudanla müqavilə bağlayır. Yəni, Allahdan da görür ki, gücü çatmır. Hansı ki, bir yadımıza salaq, yadınızdan mı Oğuzlar 1028-ci ildə gələndə ilə Vəhsudan onları qarşılamışdı. Həyata bax, indi artıq keçir onların asıllığına. Baxın, demədim ki, süqut elətdirdi birinci Toğrul. Yox, nə dedim? Dedim ki, asıllıq. Yəni, yarımasılı deyək də, xarici müstəqilliyi qalır, dövlət süqutumu etmir, sonra asıllıq görürük. Ondan sonra uşaqlar, biz görürük ki, artıq Toğrul Rəvvadiləri tutandan sonra yol alır Şəddadilərə. Və Şəddadilərə də eyni 1054-cü ildə Şəddadilərlə də bir müqavilə bağlayır. Şəddadilər. Kim idi Şəddadi hökmdarı bu zaman? Desək, deyəsiniz ki, Əblasvar Şavur. Əslində, təhlil eləsək görürmü? Deyirik ki, Əblasvar Şavurun özü də güclüydü. Adamın müəyyən bir sahələrdə, hərbidə, iqtisadi, ictimai sahələrdə biz onların islahatını da gördük. Amma Şavur, hətta Şavuru məsələn Alanlarla, Gürcülərlə mübarizədə yaxşı bir hökmdar kimi də tanınır. Amma Şəddadilər Səlcuqlarla 1054-cü ildə müqavilə bağlayır. Bu da belə. Bir dənə nəyə indi deyim sizə? Məsələn, 1054-ə qədər burada nəyi deməliydim? Məsələn, 1048-ci ildə biz Şəddadilərlə Səlcuqların birləşmiş qüvvələrinin Bizans, Erməni, Gürcü qüvvələrinə qarşı vuruşduğunu görürük. Bizans, Erməni və Gürcü birləşmiş qüvvələrinə qarşı mübarizə apardıqlarını görürük. Yadımıza salaq, 1048 dedim Şəddadilərlə birlikdə, düzdürmü? Kim idi hakimiyyətdə? İkinci ləşkəri. Necə adlandırırdılar onu? Qətran Təbrizi nə deyirdi ona? Deyirdi, Arran şahı deyirdi. Ondan sonra uşaqlar biz görürük, biz Səlcuqların vaxtında, daha doğrusu Toğrulun vaxtında iki sərkərdə görürük. İki sərkərdə. Bir də bu 1054-cü ildə həmçinin Tiflis Müsəlman Əmirliyini də tabi edirlər. Tiflis Müsəlman Əmirliyini. Gəlin bir xatırlama eləyək. Tiflis Müsəlman Əmirliyi nə vaxt yaranır? Yadımıza salaq mı? 8-in 30-cu illərində yaranır. Neçə sülalə var idi? Şeybanilər, Şüheybilər, Cəfərlər sülaləsi vardı. Tiflis Müsəlman Əmirliyi nə vaxt süqut edəcəkdi? 1122-ci ildə. Nə dedim? Dedim ki, Toğrulun gəldiyi ərəfədə iki sərkərdə görürəm. Biri, adı önəmlidir, yazım, Qutalmış. İnşallah düz yazmışam. Qutalmış. O birisi də, bax. Qutalmış deyir ki, Xəzərin cənubuna gəlir, keçir Arana, buradan gedir Şəddadilərə. Bax, Qutalmışın Şəddadilərə gelişini görün. Bir də orada İbrahim Yınalı görürük. İbrahim Yınalı görürük. Uşaqlar, İbrahimin də İ hərfini yadınızda saxlayın. İbrahim Yınalı isə Qərbi İran ərazisi və Azərbaycanın bəzi ərazilərini tabi eləyir, çıxır Dəclə çayına tərəf. Yəni, Azərbaycan bəzi ərazilərini tutur, keçir Dəclə çayına. Ondan sonra biz, deməli, birinci Toğrulu göndəririk, yerinə kimi gətiririk? Oğlu kimi gətirək? Alp Arslanı gətirək. Alp Arslan nə vaxt hakimiyyətdə olacaqdı? Alp Arslan 1063-dən 1072-ci ilə qədər hakimiyyətdə olur. Baxın, biraz əvvəl nə dedim? Dedim ki, birinci Toğrul Şəddadiləri, Rəvvadiləri və Şəddadiləri tabi etmişdi. Düzdürmü? Şəddadini saxlayın, baxın. Alp Arslan atasının ki, birinci Toğrulun ki, 1054-cü ildə birinci Toğrulun tutduğu 1054-cü ildəki Rəvvadi dövləti var idi.
onu Alparslan 1065-ci ildə süqut etdi. Sizdən çaşdırıcı soruşa bilərəm ya da tez soruşa bilər ki, birinci Toğrul Rəva dövlətini süqut etdirdi? Yox. Yaxşı, Alparslan Rəva dövləti özünə tabi etdi? Yox. Alparslan süqut etdirdi, Toğrul özünə tabi etdi. Bildik mi bunu? Bildik. Ondan sonra mən sizdən soruşsam ki, baxın, nə Şəddadilər, nə Rəvvadilər Səlcuqların hakimiyyətinə keçməklə Azərbaycan Səlcuqların hakimiyyətinə keçdi sözünü demirik. Azərbaycan nə vaxt keçdi Səlcuqların hakimiyyəti altına desəm, deyərsiniz ki, 1066-cı ildə Şirvanşahların tabi olması ilə Azərbaycan keçəcəkdir Səlcuqların hakimiyyəti altına. O zaman kimdir hakimiyyətdə? Fərubrüzdür. Fərubrüz. Uşaqlar, Fərubrüz deməli Şirvanşah titulundan məhrum olur və burada Şirvanşahları məlik titulunu daşımağa başlayırlar. Gəlin bir xatırlama eləyək. Bəs yaxşı, Şirvanşahlar nə vaxt Şirvanşah titulu qazanmışlar? Deyirik ki, 861-ci ildə Heysam İbn Xalid tərəfindən Şirvanşah titulu qazanılır. Desəm Şirvanşah titulundan nə vaxt məhrum olur? Deyəcəksiniz ki, 1066-cı ildə Səlcuqların hakimiyyəti altına keçəndən sonra. Sonra biz danışırıq Alparslanın Bizansa qarşı uğurlu bir münasibətindən 1071-ci ildə Roman Diogenlə bunun arasında Malazgirt döyüşü olur. Bu Malazgirt döyüşündə bizim igid Alparslanımız qələbə çalır. Və orada deyir ki, Diogenin qulağına dəmir halqa salırlar və bu da onun rəmzidir ki, Rumluların deməli kimi hökmdarı türklərdən, Səlcuq türklərindən asılı idi. Adı belə bizə bəsdir. Burada Malazgirddən sonra nə olacaqdır? Türklər, yəni Səlcuqlar ön Asiyada aparıcı qüvvəyə çevrilir. Biraz əvvəl nə dedim? Dedim, əgər soruşsam ki, Dəndənəkandan sonra bunların nəticəsi nə olur? Deyəcəksiniz ki, Mərkəzi Asiyada siyasi qüvvəyə çevrilir. Desəm ki, bəs yaxşı, ön Asiyada hansı hadisədən sonra siyasi qüvvəyə çevrilir? Deyəcəksiniz ki, nədən sonra deyəsiniz? Malazgirddən sonra. Uşaqlar, ondan sonra biz görürük Məlikşahı. Məlikşahı nə vaxt görək hakimiyyətdə? Məlikşahı görürəm, bunun sonu onun əvvəlidir. 1072-dən 1092-ci ilə qədər görürəm Məlikşahı. Məlikşahla bağlı bizə aid olan nə var? Biraz əvvəl ki, 1054-cü ildə yadınızdadırmı? Şəddadiləri tabi etmişdi Toğrul, düzdür? İndi 1088-ci ildə Şəddadiləri süqut etdirən, Şəddadini süqut etdirən kim olacaq? Məlikşah olur. Bir də qaydıram, deməli, Toğrul həm Rəvvadini, həm Şəddadini özünə tabi edir. Amma Rəvvadini süqut elətdirən Alparslan, Şəddadini süqut elətdirən kim olacaqdır 1088-ci ildə? Məlikşah. Məlikşah əslində çox güclü hökmdardır. Çünki onun, nə bilim, vergi sahəsində islahatını görürəm, torpaq paylayır, çoxlu qaydada iqta torpağını paylayır, daxili və, daxili yox. Ticarət yolları üzərində əmin-amanlıq, ölçü, vahid çəki ölçü məsələsində uğurlu siyasəti görürük. Ümumiyyətcə, Məlikşahı uğurlu bir hökmdar kimi tanıyırıq. Bir də uşaqlar, Məlikşahın devrində, elə bura bir plus qoyaraq yazın, Nizam-ı Mülk var. Bax, bu Nizam-ı Mülk həmin Alparslanın vəziri olur, həm də Məlikşahın vəziri olur ki, elə dövlətin yaxşı sütunları idi da, yəni bir növ onların sütunları. Amma biz sonda deyirik ki, məsələn, Məlikşahla Nizam-ı Mülkün ölümündən sonra sonda hakimiyyətə gəlir Sultan Səncər. Bir sual verim görüm, ədəbiyyatda harada görürsünüz Səncəri? Səncər də o qədər möhtəşəm hökmdarı idi ki, hakimiyyətə gələndən sonra dövlət parçalandı və məlikliklərə, hətta onun, məsəl üçün, Səlcuqların elə süqutundan qabaq bu dövlətin zəiflədiyi ərəfədə atabəyliklərə parçalanmışdı. Onlardan da biri, yenə deyirəm, Səlcuq Sultanlığının hələ var olduğu bir vaxtda atabəylər dövləti yaranmışdı. Uşaqlar, biz ümumiyyətcə belə bir şey deyim. Niyə Səlcuqlar Azərbaycanı belə asanlıqla tutur, rahat belə gəldi, tutdu desəm, deyəsiniz ki, həmin ərəfədə baxın, biz gördünüz nə qədər dövlət adı çəkdim. Vahid dövlət adı çəkdimmi? Çəkmədim. Baxın, Azərbaycanda var. Azərbaycanda var həmin vaxtı. Şəddadilər var. Azərbaycanda var. Baxaq görək, götürək bunu.
Deməli, Azərbaycanda var. Şəddadi, Azərbaycanda var. Rəvvadi, Azərbaycanda var. Kim? Şirvanşahlar. Vahid dövlət varmı? Yoxdur. Bir də nə deyirik? Baxın, günə dolanmışıq. Gələn düşmənin türk olduğuna görə düşünürük ki, bu Bizans, Erməni, Gürcü birləşmiş qüvvələri var. Ona qarşı biz yəni bir olmaqdan ötürü bu Səlcuqların gəlişini müsbət qarşılayırıq ki, gələn türkdür də, yəni eyni dinə, eyni soya kökə mənsubuq. Ona görə də rahatçılıqla onları qarşılayırıq. Türklərin axını deyir, Türklərin axınını uşaqlar, baxın, bir görürük, eradan əvvəl 7-ci əsr kimlərdir? Kim eski sağ tayfalar, düzdürmü? Sonra görürük öz eramızın 3-cü və 7-ci əsrləri, kimdir? Hunlar, Basinlər, Xəzərlər falan bunlarını, düzdürmü? 3-cü axın kimdir desən, deyəcəksiniz ki, 11-ci əsrdə kimdir? Səlcuqlar. Səlcuqların gəlişinin bizim ərazidə olmasının bir böyük əhəmiyyəti də olur ki, uşaqlar, bu dövrdə Avropa istəyirdi ki, yaxın və orta şərqin xəritəsini öz xeyrinə dəyişsin. Bax, Səlcuqların burada olmasının bir müsbəti oldu ki, bu Avropanın arzusunu gözündə qoydu. Daha sonra, məsələn, səlibçilər tərəfindən tutulmasının qarşısını aldı, səlibçilər tuta bilmədi. Ondan sonra nə deyə bilərik? Məsələn, Avropanın xeyrinə həll olunmasının qarşısını aldı. Gəlirəm torpaq mülkiyyət formalarına. Dəsən bir gün deməliydim, sonra yox, torpaqdan danışaq. Soruşsam ki, Səlcuqların dövründə yeni torpaq yaranıbmı? Deyəcəksiniz ki, bəli, hansı idi? Uc. Bu ucqar sərhədləri qoruyan əskərlərə verilirdi. Bir də bu ərəblərin dövründə iqta var idi, Desəm, ən çox geniş yayılan hansıdır? Deyəsiniz iqta. Desəm ki, yaxşı, yeni yaranan hansıdır? Deyəsiniz ki, uc. Biz iqtanı da ən çox görürük uşaqlar. Məlikşahın dövründəki daha çox iqta paylayırdı Məlikşah. Sonra vergi görürəm burada. Uşaqlar, xəracdır. Bir şey dəqiqə yazıram onun adını. Xəracdır. Xərac ikinci adı üşürdür. Xərac üşür vergisidir. Torpaq vergisidir. Məhsul yox, torpaq vergisidir. Sonra alaf vergisi vardı. Bu qarolda duran adamları ya da xüsusi xidmət etmiş adamlar üçün qoruması üçün, yox qoruması yox, onların xeyrinə yığılan vergi idi. Nal bahası, silah bahası, şərab bahası adlanan başqa vergilər də burada var idi. Keçirəm bu dövrdə olan Şirvanşahlar dövlətinə. Uşaqlar, gəlin tez bir xatırlamayaq. Şirvanşahlar nə vaxt yarandı? Görsənirik, bəli. 861-də yarandı Heysəm ibn Xalid tərəfindən, düzdürmü? Nə vaxt sona çatsın? 1538-ci ildə Təhmasib tərəfindən, Səfəvilər tərəfindən süqut etdirilir. Neçə sülalə demişdim? Demişdim ki, Məzyədlər, demişdim Kəsranilər, demişdim heç yazmağı sevmirəm, Dərbəndilər. Deməli, Məzyədlər necə dedim? Dedim 861-dən 1027, düzdürmü? Kəsraniləri 1027-dən 1382-yə gördük, düzdür? Dərbəndilər nə vaxt görək? 1382-dən 1538-ə qədər, sona qədər görək. Yaxşı, bu Şirvanşahların dövlətə qədər tarixi varmı? Bəli. Görürük ki, məsələn, Yezid tərəfindən Bərdə əmirliyi, yarı müstəqil əmirliyi, sonra Yezidin oğlu Məhəmməd köçürür Bərdəni 859-cu ildə Gəncə ilə əvəz edir, falan filan. Yəni, əsas odur ki, Şirvanşahlar haqqında qısa məlumatı bildikmi? Bəli, bildik. Mən dedim ki, Səlcuqlardan danışanda, dedim ki, Səlcuqlar Azərbaycana gələndə, Azərbaycanda var idi bu dövlət. Bəli, var idi. Hansı dövlət idi? Şirvanşahlar dövləti. Biz danışaq. Kəsranilərdən bu dərsin içində danışırıq. Uşaqlar, gəlin o Səlcuqları qoyun bir qırağa, bir dənə Kəsranilər haqqında bir giriş verim ki, Kəsranilərin, yazıqların özünün elə hakimiyyətinin o başlanğıcı da pis vaxta düşür. Həddindən çox basqınları görəsiniz. Məsələn, baxın, Səlcuqları görəsiniz, biraz da Monqolları görəsiniz. Sonra kimi var idi, kimi görürük. Yəni, görürük də, əsasən daha çox Slavyanları görürük. Yəni, bu yazıqların bəxtləri yoxdur da, bu... Məsələn, Kəsranilər təbirində biraz, Kəsranilər zəifdir, yox. Dövr biraz narahat dövrdür, bu dövr üçün biraz narahat dövrdür. Məsələn, Kəsranilər sülaləsinin ilk nümayəndəsi kimdir? Soruşsam deyəsiniz ki, 1-ci Mənçöhr. Bu Mənçöhrün yazığın da bəxti narahat bir vaxtda düşür. Mənçöhrün gəlişi düşür Slavyanların
Deməli, neçənci il idi bu? 1030-cu ildəki yürüşünə. Mənim markerim yazmır. O yüzden bu yüzden çok kindirəm alınmır. 1030-cu ildə deməli nə olur? Biz Slavyanların yürüyüşünü. Bu Mənçövür bunun üçün bir iş eləyir, bəli eləyir. Arazını hətta deyir, qarşısını bəndlərlə kəsir, suyun istiqamətini dəyişərək onların yürüyüşlərlə qarşısını alır. Daha sonra elə bu yazığın dövründə 1032-də, 33-cü ildə də yazaq mı? Yazaq. Deməli, Slavyanları biz 1032-də, sonra görürük 1033-cü ildə, bəli, hücumun qarşısı alınır. Nəsə danışaq, indi biz danışaq Səlcuqların gəlişindən sonraki Şirvanşahlardan. Uşaqlar, dedik axı, Şirvanşahlar da tuturlar Səlcuqlar, düzdürmü? Nə vaxt tutdular? 1066, biraz əvvəlki dərsdə biraz demişdim, 1066-cı ildə kim idi Səlcuq sultanı? Alp Arslan, düzdür? İndiyə görə Şirvanşah hökmdarı kimdir? Fərrux imiş. Fərrux növbəti dərsdə də dedim, biraz əvvəldə dedim, Fərrux nəylər veririk? Deyirik ki, Şirvanşah titulunu ləğv edəcəyik. Nə alırıq əvəzinə? Məlik titulu alırıq. Desəm ki, yaxşı, nə vaxtdan Şirvanşahlar titulu alırıq? Deyəsiniz ki, 861-dən. Nə vaxtdan Şirvanşahlar titulundan məhrum oluruq deyirəmsə, nə deyəsiniz? Deyəsiniz ki, nə deyəsiniz? 1066-cı ildən deməli, tituldan ləğv olunursunuz. Ondan sonra nədən danışırıq? Ümumiyyətcə, nədən danışaq? Gəlin, ümumiyyətcə, biraz Şirvanşahın bu dövründən danışın. Yox, gəlin, Mənçövürdən danışın. Mənçövür, 3-cü Mənçövürdən danışaq. Uşaqlar, bax, bir dənə onu niyə, Daviddə deyərəm, eybi yoxdur. 3-cü Mənçövürdən nə danışırıq? Baxın, 3-cü Mənçövür, bu Fərrux 1066-cı ildəki Səlcuqlardan asılı idi, hətta vergi verirdi. Asıl olduğuna görə Səlcuqlara. Bu Mənçövür gələndən sonra Gürcülərə meyil eləyir. Gürcülərə meyil eləyəndən sonra Səlcuqlara verilən bu vergini dayandırır. Desəm ki, başqa kimi belə görərsiniz vergini dayandırır, ittifaqdan üz döndərir. Bir tık xatırlayın, görüm, dərsdə soruşacağım sizdən. Yaxşı, bu adam 40.000 dinar verilən vergini vermir. Tayda nə edir? Özünün, məsələn, Şirvanla bu ərəfədə, Şirvanla Gürcülərin, yazır, Şirvanla kimin? Gürcülərin yaxınlaşmasını 3-cü Mənçövürdə görürəm. Bunlar daha çox neydir? Bir də bunun yaxınlaşmasının bir səbəbi də vardır. Bu Mənçövürün arvadı 4-cü Davidin qızıdır. Yəni ona da təbii ki də bir qadın sözdür də, bu kişi cavabından çıxası deyil ki. Bunu dedik. Sonra kimi görürəm? Bu artıq Mənçövür bunlarla qarşı ittifaqdan çıxır Səlcuqlardan. Görürəm Mahmudu. Bu Sultan Mahmud kişi Mənçövrə hirslənir və 1123-cü ildə adam yürüyüş edir hara? Şirvanşahlara. Adam əslində haqlıdır da, deyir ki, yəni niyə mənim ittifaqımdan çıxırsan? Amma nə edirik? Biz görürük ki, artıq bu Gürcülərlə birləşir, Sultan Mahmuda qarşı çıxır və qalib gəlir. Ondan sonra biz əslinə baxmayaraq ki, bu David qohumdur. 1124-cü ildə uşaqlar biz 4-cü Davidi də Gürcüstan, 4-cü Davidi Şirvanda görürük. Bir də uşaqlar, bu 4-cü David var, bir də 1120-ci ildə Afridunun dövründə də gəlmişdi. Afridunun dövründə biraz əvvəl danışmaq istədiyim budur. Afridunun da dövründə niyə gəlir? Gəlir qəbələrini tutur. Afridunun dövründə də gəlir. Afriduna demişdi ki, Səlcuqlarla üz döndər. Adam ittifaqdan çıxmamışdı. Yəni Mənçövür kimi olmamışdı da. Ona görə də yürüyüş edir, qəbələrini tutur. Amma 1124-cü ildə desəm ki, uşaqlar, bəs David haranı tutur? Deyəsiniz ki, məsəl üçün nə deyəsiniz? Deyəsiniz ki, Şamaxını tutur. Deyəsiniz ki, Şirvanı tutur. Şirvan idi, Şabran. Aynen, bura bir dənə sualı qoyub, unuttum onu. Və bir də görəsiniz ki, Buğurt qalasını tutur. Bir də bunu baxarıq. Deməli, bir də Buğurt qalasını tutur. Lakin 1125-ci ildə bu xoşbəxt bəndədir, rəhmətli olur. 1125-ci ildə rəhmətə gedəndən sonra onun övladları, hakimiyyətə gələn Gürcülər, yəni övladı, lazım bilmir ki də Səlcuqlar Azərbaycanda qoşun qoysun, saxlasın, ona görə də nəsə bunları burada Şirvanşahlarda görmürük. Bir də ümumiyyətcə
Dimitrini görürük də, bəli, Dimitri hakimiyyətə gəlir. Ümumiyyətcə, Dimitri hakimiyyətə gəlməyinə Səlcuqlarla Şirvanın birazdan görürük ki, münasibəti bərpa olunur. Ümumiyyətcə, Dimitrinin də dövründə görürük ki, münasibətləri Şirvanla birləşdirmək kimi yox. Elə belə münasibətləri qonşuluq münasibətində, qonşuluq zəmində gedir. Ondan sonra bu rəhbətliyi öldürək. 1160-cı ildə Mənçöhrü öldürək. Çox yaşayıb. Adam 1120-dən yazmışdım görən. 1120-dən Mənçöhr hakimiyyətdədir. 40 il adam hakimiyyətdə olur. Biraz geçsin istirahətə. Nəysə, bu rəhmətə gedəndən sonra bunun oğlu arvadı Tamar və bir də Gürcü, Tamarın oğlanlarını deyək, Gürcü oğlanlar istəyir ki, Şirvanı birləşdirsin Gürcüstana. Bu şahın da Məlikçöhründə, şah deməyək də Məlik ilə. Nəsə, bu Məlikçöhründə uşaqlar, böyük oğlu kim idi? Axistan. Axistan da istəmir ki, bunları birləşdirsin Gürcüstana. Ona görə də gedir bu Eldənizlərə, Eldəniz əmisinə deyir ki, bəs mənə kömək elə, biz Gürcüstana birləşməyək. Əmi də buna kömək edir və bu Gürcüstana birləşmə məsələsi də boşa çıxır. Görürük hakimiyyətdə 1160-dan 96, bu da xeyli yaşayıbdı hakimiyyətdə. Deməli, kimi görmüşdük biz? Axistana. Uşaqlar, Axistan narahat adam deyil. Gəlir nə edir? Atasının səhvini düzəldir. 3-cü Mənçöhrün hansı səhvi var idi? Səlcuqlardan üz döndərmişdi, düzdürmü? Səlcuqlarla münasibəti bərpa eləyir. Sonra Gürcülərlə də qonşuluq münasibətində qalır. Hətta deyir ki, o zaman Georgi hakimiyyətdədir. Məsələn, Georgiyə qarşı 1173-cü ildə sarayda çevriliş olur. Georgiyə qarşı 1173-cü ildə Georgiyə qarşı saray çevriliş olur. O zaman bizim Axistan ürəyi yumuşaq oğlan gedir, kömək edir ona. Və Slavyanlar da bizə 1175-ci ildə Slavyanlar da Şirvana yürüyüş eləyəndə bu Georgi kişi də bizə gəlmişdi kömək. Yəni, buradan da baxırıq ki, Axistanla həm Gürcülərin, həm Səlcuqların özünün münasibəti, biraz da Atabəylər də deyək, Atabəylərin özünün də münasibəti xoş olub, elə bir narahat bir münasibət olmayıbdır. Sonra nədən danışaq? Sonra danışırıq ki, bəs bu Axistanın dövründə Şamaxıda bir pis hadisə olur. 1192-ci ildə nə olacaqdı? Zəlzələ olur. Zəlzələ başqa harada olmuşdu? Yadımıza salaq, bir də 1042-də yadınıza mı Təbrizdə olmuşdu? Rəvadilərin paytaxtı. Bəli, 1192-də Şamaxıda zəlzələ olanda paytaxtlara köçürəm Bakıya. Bəs paytaxtı Şamaxıya kim köçürmüşdü? Xatırlayaq? Tahir köçürmüşdü. Bu Tahir. Nə vaxt? 918-ci ildə. Bəs ilk paytaxtı hansıydı? Şirvan idi. Kimin vaxtındaydı? Heysam İbn Xalidin vaxtında idi. Bu qədər.